Hal-hazırda azot gübrəsi səpirik taxıllara. Hektarı təxminən 150-200 kg indi səpilir. Baxır yerdə hansı yerə 200 kg, hansı yerdə 150 kg lazımdır, o səpilir. Təxminən mart ayının 20-sinə yaxın da ikinci azot veriləcək. Bu ilə gübrə işimiz tamamlanacaq. Karbamid Azərbaycan məhsuludur. Orada böyük bahalaşma yoxdur. Fərq azdır. Hamı o görə əkinçilər elə hamısı bu illəri karbamiddən istifadə edir. İndi mən də yer arata düşən kimi karbamiddən istifadə edəcəm. Karbamidim var özümün. Məsələn, mən 90 hektar yerdən 300 ton məhsul gözləyirəm. Ümumi nəzərdə tutulan normanın 60-70% hal-hazırda verilməlidir ki, bitki onu asanlıqla mənimsəyə bilsin. Belə ümumiyyətcə hal-hazırda demək bu il gecikmələr yoxdur Allaha şükür subsidiyaların verilməsində də dövlət tərəfindən o dövlət vəsaitləri verilir subsidiyalar vaxtında verildi. Fermerlər də vaxtında kübrə əldə etdilər və torpağa demək bitkinin qida kimi torpağa verilməsi prosesi vaxtında getdi. Bu da məhsulun artması deməkdir. We'll be right back.